siz ölümə uzaqdınız, yaddınız. Bəd xəbərdən rahatlığı atdınız. Bu torpağın harayına çatdınız, sədərəyin elə ağır günündə. Diz sökürəm bu qeyrətin önündə. Şaxta vurdu hər çiçəyi, hər bağı, xəzan oldu hər güllərin yarpağı. Qanınızla qorudunuz torpağı, sədərəyə qara bulut inəndə. Diz sökürəm bu qeyrətin önündə. Mərd ərənlər odu çatdı köməyə. Vətən gedir dedi, çatdı köməyə. Qəlbinizin odu çatdı köməyə. Sərt şaxtada səngərlərə sinəndə. Diz sökürəm bu qeyrətin önündə. Dəyanət dəmiydi, qeyrət dəmiydi. Yolumuz haqq işə uzanan yolsa, sədərək ümmanda batan gəmiydi. Qeyrətsiz olsaydıq, silaha qalsa. Qeyrət bu torpağın oldu sipəri, düşmən çaşbaş oldu. Yatdı, yuxladı. Culfadan, şahbuzdan, nehrəmdən bəri ərənlər qeyrəti burada yoxladı. Dağda nərə səsi ucaldı göyə, gəldilər köməyə yer oğlu kimi. Sədərək dardadır, qoruyaq deyə, elə mərdlər gəldi Koroğlu kimi. Köməklə düşmənin qəddi əyildi, dağlarda nəfəsdən əriyirdi qar. Hamımız bilirdik, gizli deyildi, düşməndə silah var, bizdə qeyrət var.